Bir yolun bir günlük konağıyıq biz. Əvvəli görüşdü, sonu ayrılıq. Bir sevinç tapmışdı ürəklərimiz. Alar əlimizdən onu ayrılıq. Nəyimə gərəkdir mehribanlığın dalınca soyuqluq gətirəcəksin. Bu bahar yağışı nə üçün yağır? Könlümə intizar bitirəcəksin. Bir acı həqiqətsə hər şeyin sonu. Niyə sən bu qədər şirinsən? Niyə? Niyə sevgimizin tərs oyununu ümid qurbanıyla bitirməliyəm? Sən Allah, bir qədər soyuq ol, yad ol. Qoy sonra bu ayrılıq çətin olmasın. Ya bizi arzuya yetirsin bu yol, ya yollar heç zaman bitən olmasın.